Dostlar salam. Salam. Hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Və Librafla bu kitabı niyə oxumalıyam rubrikasında çox maraqlı bir kitabı <laughs> icmal edəcəyəm. Mən bu kitabı deməli Assas Ochodov yer təyarı oldu. Mhm. <laughs> 14 saat uçursan. Və 14 saat ərzində vaxtı bilmirsən necə keçir. Çünki bəzən o, eee Uzaq məsafələrə uçan təyyarələrdə olan film bazası zövqümüzçə olmayə bilər və adam yorula bilər onu. Hı hı. Amma burada o qədər belə şey gedir. Yaq kimi gedir də. Oxuduğun şey yağ kimi gedir. Səgər çoxdandı belə tarix fundamental əsər oxumurdum. Bu, bu qalınlıqda kitab çoxdandı oxumurdum. Və bu neçə səhifə oxumsa mən sadə deyim də. 625-ə qədər oxumuşam. 883dur. Yaxşı oxumus. Və getdi. Özə <laughs> məndə bir dənə Qərbə xüsusiyyətim var. Nə isə başladımsa mən onu yarımçıq qoymağı sevmirəm. Yəni sonuna qədər çatdırmalıyam. Və hava limanında başladım oxudu. Sonra təkəri oturdum. Cəmat yerləşinə qədər açdım. Getdi. Özə əsas hissəsi nə idi burada? Yəni bu kitabda Bakı ilə bağlı məqamlar var. Hı -hı. Düzdür, biraz müəllifin birtərəfli yanaşması var. Bəli. Amma yenə də Bakı ilə bağlı, Bakı nefti ilə bağlı, onun yeri ilə bağlı olan Hı -hı. nüansları və üstəgəl siyasi tarix oxumaq isteyenlər üçün inanılmaz bir kitabdır. Bəli. Bu Daniel Yerginin Gənimət, neft, pul və hökmranlıq axtarışının ağlasızmaz hekayəsidir kitabıdır. Pulitzer mükafatının da qalibidir bu kitab. 1-ci diyeceğimiz məsələ ondan ibarət. Bu kitab haqqında deyəcəyimiz ə, məsələ ondan ibarətdir ki, bu kitab dünyada neftin tarixindən danışır, onun sənayeləşməsindən danışır, onun istifadəsindən danışır və onun siyasətindən danışır. Hmm. Dünyada, yəni bu kitabı oxuyanda biləcəksiniz ki, siyasi tarix maraqlanan insanlar üçün çox mükəmməl bir kitabdır. Kimlər ki siyasət haqqında danışmağı xoşlayır, Twitter-də yazmağı xoşlayır, fikir bölüşməyi. Twitter bile savatsız yazır. Bizim He. Twitter cam ama. Ha, ama mesela Amerika Putin, bu Avrupa Putin, için. bunu belə Amerika bunu belə elədi. Britanya ona göre belə qərar verdi. Azərbaycan ise belə diyen adamlar birinci bu kitabı oxumadılar. Çünkü bu kitabı oxuyandan sonra Azərbaycan niye belə Britanya, o Britanya sen de mi bu kararı ona göre vermişti? da bak bütün muharebeler karbohidrogen uğrunda gedir. Dünyadakı bütün müharibələr kar karbohidrogen uğrunda gedir. Çünki bu əsas yanacaqdır. Bax bu danışdığımız mikrofon var ha. Neftdən hazırlanır. Bu neftdən hazırlanır. Nə bilim işıq neftdən hazırlanır. Yəni işıq materiallarından söhbət gedir. Hı. Yəni bütün dava karbohidrogenlərin üzərindən gedir. Və بس necə olur təzə. Məsələn hı -hı. bu kitabı indi oxuyuruq ya. Davamlı olaraq bir şey görürəm də onun elə bir ki kökü Bu kitabda bu kitabın Hı. mövzusu deyil deyə yoxdur. Hı -hı. Neft yenə şərqində, daha çox şərqlərdə. Yenə də amerikanlar ya da britaniyalılar gəlib ona həsr ol ona bir şey edirlərdi. Ona öz texnologiyalarını gətirdiklər üçün yenə olurlar onun ağası. Hı -hı. Ona həsr edilmiş xüsusi bölmə var. Hı -hı. Yaxın Şərqlə bağlı, İranla bağlı. Ya dünyada indi nə baş verirsə, nə proseslər, nə müharibələr baş verirsə, bütün bunların hamısının mənşəyi burdadır. Bəli. Söhbət nədən gedir? Ə, kitab oxuyanlar görəcəklər ki, Amerika neft sənayeləşməsi Amerikadan başlayır. Hı. Oranın mənşəyi odur. Hətta maşın sayı məsələn, avtomobil sahibi belə. İndi ora gedəcəyik. Neft sənayeləşməsi oradan başlayır. Dağ yağı deyilən bir yağdır. Onu Müxtəlif e, sürtkü materiallarında istifadə etmək mümkün olmaq e, ortalığa çıxır. Məlum olur ki, sənaye inqilabıdır, texnika var. O vaxt sən də məsəl onu mən bilmirdim ki, sənayədə o texnikanı donuz yağı ilə yağlayırlarmış. Dağ yağı dediyimiz neft tapılandan sonra Amerikada ki, əvvəlcədən bu şərqdə də olub, Bizansda da olub ki, e, İstanbulu fət edə bilməməklərinin səbəbi yunan oduydu. Bizans od odu deyirdilər ona. Hı. Və onun tərkibi ciddi sürətdə qorunan bir tərkibdən ibarət idi. Amma sənayiləşməsə Amerikadan gəlir. Və onunla bağlı bir məqama toxunur ki, bunun sənayiləşir, yanacaq kimi ə, çox vacib bir yanacağa çevrilir və nə baş verir? Standart Oil şirkəti yaranır. Rockefellerlər. Hı. Onlar Neft sənayəsində olmuş hərci-mərci eliyi aradan qaldıran və tək ələcəmləşən və müəyyən qaydalar, həm də qiymət qaydalarını müəyyən edən bir inhisarçı şirkətə çevrilir. Şirkət böyüyür və dünyada neftin əsas payçısı və onlar olurlar. Yəni strukturlaşdırılma nə isə orada də öz əhəmiyyətini öz göstərir. Bizim zəif oldu olması hissəsə. Sizsə. Avropa görür ki, a, bunlarda belə bir şey var. Bu nədir? Əslində mə bu İndoneziyada çıxır. Dutch Oil, ə, Dutch Petrol, Hollandiya şirkətinin məsəl İndoneziyada tapdığı neft olur. Daha sonra isə balıq qulağı satışı ilə məşğul olan bir şirkət, siz onu Shell adı ilə tanıyırsınız. O şirkət Standard Oil-un rəqibi olmaq uğrunda hətta Böyük Britaniyada hökumət səviyyəsində ə, biz ona Rüşvət deyə bilərlər, amma o ona da iya nədir. İya nələr verməyə də razı olur. Söhbət Winston Churchill ilə parlamentdə bir qaydanın, ə, qanunun keçirilməsindən gedir. Rəqəmi səhv deyə bilərəm, amma o kitab bu fakt, o fakt bu kitabda var. Churchill bunu parlamentdə müzakirə etməyə görə əvvəlcə 35.000 funt sterlin qalır. Təxmini rəqəm desəm belədir. O vaxtın fun, 35.000 funt sterlin indi 100.000 funt sterlidir. Mm -hmm. Yəni o vaxtki tariflənd deyək. Qanunu parlamentdən keçirdənlənsə 55 min yoxsa 60 min funt senli qalır. Məndə lobicilik var, yenə də bu şey nə var. Təxmini bir 300 min funt senli gəlir olur, qanun keçir, şirkətin standart oyla qarşı mübarizəsi gedir və əsas mübarizə obyektləri harda olur? Avropada neft mənbələri vardı, bu Rumuniyadır. Uh -huh. Sonra mə tutdum ki, niyə görə Azərbaycanın yerli yanacaq doldurma şirkətlərinin birinin əsas hissələrindən biri neft ayırması, benzinin filanı Rumuniyadadır. Mən Rumuniyada əvvəllər neftdə olub. Asda Polşada olub Galitsiya bölməsində olub. Qutarıb Ruminiyanın nefti. Ə, azdır. azdır, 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 yəni şeydir. Həm də məsraflıdır, onu çıxartmaq əsraflıdır. Hı. Hmm. Çünki indiki halda məsələn qatlardan, laylardan ibarətdir. Əvvəlki üst qatlar idi, indi yoxdur. Məsələn, Azərbaycan da belə idi. Əvvəl o neft üst qatlarda olub. Onu qazandan sonra ən alt qalta gedir. Yəni ona görə Azərbaycan da quruda neftin şeyi, sayı, barrel sayı dənizdə çıxarılanan dəfələrlə, dəfələrlə azdır. Ə davalar onların üzlərini tuturlar şərqə ki şərqdə harda ola bilər? Təbii ki şərqdə harda ola bilər. Səudiyyə Ərəbistanı, indiki Səudiyyə Ərəbistanı, İran və s. və neylər? O Osmanlı imperiyasına qarşı qiyamlar təşkil etməli lazımdır. Yəni heç də Britaniyalılar və ya Amerikalılar şərqə məs sizə demokratiya vermək istəyirik. Bizim üçün gözləri atır, bizə azadlıq vermək üçün gəlmirlər ha. Oradakı olan yanacağı ələ keçirmək üçün gəlirlər və hətta burada çox böyük bir bölmə var. Bir erməni maqnat, hansı ki, Bakı nefti ilə də maraqlanır, ə. sonra deyib ki, Bakı neftinə baxıb, gəlib görüb, deyib ki, o yerdə mən mütləq olacam, bir də qayıdacam, amma qayıtmır. Və bütün o şeylərdə ə, ə, razılaşmalarda iştirak edir. Məsələn, İlkin şey razılaşmalardan biri qırmızı xətt Gülbət yandı isə Fətmemsoy adıdır. O Osmanlı ərazisini də indiki Türkiyə ərazisində əhatə edən Səudiyyə Ərəbistan yarımadasına bax belə qırmızı xətt də ayrılır və deyir ki, bax burada işi burada görəcək və oradan canab 5% deyirlər. Yəni bütün əməliyyatlardan 5% qazanarmış. Və çox ə, belə maraqlı nüanslardan biri haqqında deyim. Deyir ki, eee Standart Oil şirkəti Nobel qardaşları ilə ə, danışıqlara başlayır çünki Nobel qardaşları bura ayrı məqsəd üçün gəlmişdilər. Sonra gəl görürlər ki, burada neft var. Məqsədlərini dəyişirlər və neft sənayesinə məşğul olmağa başlayırlar. Ludwig ə, və Standard Oil istir onlarla danışığa getsin Bakı neftinin istifadəsi ilə bağlı. Ludwig Nobel danışıq aparmaqda maraqlı deyildi. Onun yerinə diqqətini öz marketinq şəbəkəsini gücləndirmək və Avropada satışları həyata keçitməyə cəmləməyə çalışırdı. Başqa çıxış yolu yox idi. Rusiya neft istehsalının diqqətəlayiq artımı Nobel qardaşlarını eləcə də digər Rusiya neftçilərini imperiya sərhədlərindən kənarda yeni bazarlara axtarmağa məcbur edirdi. Bakı özü Karmilitsa, Südanası, Qızıl Bazar, Şeytan Bazarı kimi tanınan neft fəntanları ilə xarakterizə olunurdu. Druzba, dostluq adı verilmiş neft quyularından biri düz 5 ay ərzində günə 43 min baril gücüylə fontan vururmuş və bu neftin neftin böyük hissəsi zay olmuşdu, yığımağa heç nə yox idi. O vaxt çə çənlər falan yox idi, quyu qazırdılar, quyunu doldururdular, oradan vederə ilə daşıyırdılar. 1886-cı ilə qədər Bakıda 11 quyu fontan vururdu. Ardından yeni kəşf olunmuş ərazidə daha çox quyu fontan vurmağa başladı. Ümumilikdə 1879-1888-ci illər arasında Rusiyada neft istehsalı 10 dəfə artaraq 23 milyon barela çatdı ki, bu da Amerikada neft hasilatının həcminin 4/5-dən artıq idi. Belə ki, 1880-ci illərdə neft axını sürətlə artdığına görə o bazarlara yol tapmaq məcburiyyətində idi. Deməli, bununla da Standart oylun dünyadakı hegemonluğuna son qoyulur və bakiyə amerikanlar gələ bilmədiyinə görə avropalılar yerləşirlər. Və burada çox maraqlı bir dənə yer var. 1918-ci il. Bakiyə gəlişləmə, türklərin Bakiyə gəlişi ilə bu. Nuru Paşa. Hə. Hı. Çox maraqlı yerdir. Düz burada Erməni Salman davasına toxunur ki, biz Ermənlərin evini yandırmışıqla qarşılıqlı dəyüş olub, da, o da atıb, mən də atmışıram. Belə deyə bu bir təsvirdirsə və burada da qeyd hissəsində var ki, çox güman ki, erməni mənbələrindən götürüb o şeyləri. Yəni o qədər etibarlı mənbələrdən istifadə etməyib o hissədə. Deməli, 17-ci il inqilabı Rusiya müharibədən çıxır. Lenin almanlarla belə bir sahidə girmişdi. Lenin almanların puluna gəlir Rusiyaya. Lenin şeydən çıxır, müharibədən çıxır və Almaniya, Kayser baş nazir hesab edəmsə, Lenin məktub yazır ki, Sizin ərazilərin Bakı var. Sizin bolşeviklər də Şaumya Bakını tutublar. Hı. Çox xəşir. Onlara deyin oradan çıxsınlar. Biz də söz veririk ki, bizim müttəfiqimiz türklər ora gələndə yağmalamayacaqlar. Biz onlara deyəcəyik müəyyən yerdə dayansın. O neft bizə lazımdır. Nə Şaumyan sözə qulaq asır, nə də Nuru paşa. <laughs> Şaumyan bilir ki, burada neft var və şəhəri qoruya bilsən Nuru paşadan. Onu neftə bahagimətə sata bilər, bu onun üçün puldur. Mərkəzə fikir vermir. Nuru Paşa Nuru Paşa da bilir ki, Osmanlıya neft lazımdır. Muharibədə işini davam etdirmək üçün. İngilislər Bakıya gəlirlər. Thomson. İngilislər Bakıda olanda onlarda neftün gəlmişlər, amma onların sayı az idi və onlar Artıq ona qədər Mosulu ələ keçirmişdir. Deyəsən ki, İraqda hələ Səudiyədə neft tapılmamış, İraqda idi neft ki, hələ Əbdülhəmidin vaxtında o torpaqlarda neft olduğu ilə bağlı məsələ var idi. Danışıqlar gedirdi, orada iş görməklə bağlı bir Türkiyə petroliyum şirkəti qurulur. Daha sonra o vaxtda o şirkətin payçılarından biri Sultan Əbdülhəmid çalışırdı ki, həm də Osmanlı olsun. Bax, mərkəzi Türkiyə petroliyumdur. Orda amma Osmanlı payı olmur. Dövlət yox idi. Əsra Əbdülhamid çox qarəbətəzadə və keçəstə hakimiyyətdən gedir. Yəni biz onu onun diktator olması ilə əlaqələndiririk, amma burada kənar barmaqların olduğu labüd idi. Yenə neftin oyunları. Bəli. Çünki Əbdül Iinci Dünya müharibəsi başlamamışdan öncə Sultan Əbdülhamid belə bir savaş çıxarsa, Osmanlı orada olmamalıdır deyirdi. Hmm. Amma Osmanlı niyəsi görə Iinci Dünya müharibəsində qatılır qatılmaqla təbii ki, parçalanması, məğlubiyyəti var. Hə, Mosuldu Türklər ə, artıq şeylər İngislərlə ilə keçirmişdilər. Az sayda idilər Bakıda. Onlar başa düşdülər ki, az saydadılar və daha çox fokusu ə, ə, real olaraq Mosulda neft var, Sülemaniyədə neft var. Ora fokuslarını verməyə başladılar ki, onlar Bakı ilə. Hə, mən həmişə fikirləşirəm, bu kitabı oxuyana qədər fikirləşirdim ki, Gerson yeni ingilislər qoyub çıxıb getdilər. Yəni əlavə qüvvə istəsəydilər Hı. ki, yaxında İranda onların hərbi hissələri var idi. Hı. Gəlib ohkını tuta bilərdilər. Hı, İranda da heç 40 il əvvələ qədər İranda var idilər də. Hə. Həm də məsələn British Persian Petroleum indi BP olaraq bildiyimiz şirkət. Hı. Bir də məsələn burda maraqlı bir yer var, səyahət təsiri. Bu Hı -hı. səyahət təsiridir deyə Henry Deterding 1916-cı ildə Birləşmiş Ştatlarda Shell şirkətinin yüksək səviyyəli icraçılarından birinə yazırdı. Hı. Muharibənin səbəb olduğu hisslər səyahət etmək istəyini daha da gücləndirəcək. Hı. Necə? Ə, beyinlərində bir dünya bizimdir məntiqi ya da bizimdirni ego olaraq deyilmərəm amma da. Çox rahat gedə bilərəm ora məntiqi var. Ə, e, biz hardan səhərə getmək bizim üçün çox zülmdə axı amda biz Azərbaycanlı ona görə dünyaya çox yayıla bilməmişik. Heç bir zülüm də harası. Bize kimdə icazə verən ki, belə dünyaya yayalaq? Çünki e, imperiyanın tərkibində olduğumuza görə Rus imperiyasının tərkibində olmuşuq deyə. E, Bizi bizə imperiyadan qopmuş bir əyalət kimi baxırlar. Hələ də bu imperialist siyasət davam eləyir dünya üzrə. Nəzərə alsaq ki, Osmanlı dağılandan sonra o ərəb dövlətlərinin xəritəsi var belə kvadrat kimi çəkildi və özlərinə yaxın olan ailələr hakimiyyətdə oldular. Məsəl üçün Səudiyənin krallığının əmisi oğlu, qardaşı İraq kralı oldu. Hı və ya e, ailələr də davam eləyir də ölkənin adı Ərəbistandır, hmm. Səudi-yənin Ərəbistanı. Özləri bölüdülər. Yordaniyə Haşimlər. Hmm. Krallığıdır. Haşimlər krallığıdılar. Yəni bunlar onlar həzrəti Məhəmmədin nəslindən. Bəli, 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 Həşimilər. onlar qovlublar. Onlar, onlar, qovulublar. onlar, Qov... onlar Yordaniyə. Onlar Yordaniyə keşiblər və orada kral oldular. Sudi Su nəslindən həzrəti Məhəmmədin ilə heç bir əlaqəsi yoxdur. Onlar sadəcə İbn Vəhabın 16-cı ildə, 18-ci, 17-ci əsrdə o 1700-lərdə 18-ci əsrdə ıbn Vəhabun ibn, i̇bn Abdülvahab belə də səfət başımsa siyasi görünüşü və dini siyasi görünüşünün davamçıları idilər. Ə, Səudilər ailəsi Vəhab Vəhab bəli. Ə, o indi dediyimiz Vəhabizm dediyimiz amma sələfilik uh -huh. və ortodoksal İslam ənənələrinin davam etdirməsini edən dini şəxsi, idi. dini siyasət yox, dini şəxsi idi 18-ci əsrdə. Bəzələ alim də deyir ona. O Osmanlıları təbii ki bəyənmirdi. Osmanlılar Məkkənin hakimi hesab olunurdular, çünki müsəlman xəlifəyi idilər, Osmanlı xilafəti gedirdi. Onun siyasi görünüşlərinin ortodoksal ə, siyasi görüşün davamçısı kimi Səud ailəsi həm də ingislərin dostluğu ilə ə, ə, Osmanlıya qarşı mübarizədə dövlətin idarəçisi olur. Haşimilər ondan sonra gedirlər oradan. Oranı tərk edirlər, gedirlər İordaniya və orada da ki, tapdı Saudiyə Arabistanla Amerikanda bir müqaviləsi. Deməli, işbaşçısı da e, e, iş ki, Faysan yanına gəlirlər ki, bəs neftin var, bölüşdürməklə bağlı. Bununla bağlı e, mən sizə 2 film tövsiyə edəcəm. Biri neft filmidir. Söhbət Amerikada çıxan Neft və sənayiləşməsi haqqında olan mükəmməl film və Oskar mükafatını almış bir filmdir. Oil gider adı. Adı Oil gider. Neft üzrə məsəl. Hə. İkinci filmi isə başrolu Antonio Banderasın çəkildiyi Qara qızıl filmi idi. Orada da ərəblərin Osmanlıdan qorxması, təzə-təzə torpaqlarında neft çıxması və yavaş-yavaş pullanması ha. məsələsi, həm də sevgi və belə siyasi hakimiyyətə onun mübarizəsi haqqında olan bir filmdir. Bu iki filmi tövsiyə edirəm. Ə, burada hələ o başlıq da var ki, Kral Faisal'ın yanına gələndəki, "Bəs biz diriş eləməyədirəm, mənə o o dedi ki, siz mənə su çıxardın." O neftdən hələ şey yox idi. "Siz mənə su çıxardın." Hədir. Səhranın ortasında. Dəyindirəm e burda. Düzdür? Maşını var, nə deyir, maşın gəlib səhranın ortasında qalıb plan elib. Sonra o Amma ən sadə istilik, gəlmiş mənə su verdi, yəni Amma bunu başa sala bilirsən, neftə çıxar, neftin pulu ilə sən dünyanın suyunu ala bilərsən. Hmm. Yəni orada məsələn müxtəlif şəhərlər var ki, gecə-gündüz kondisioner işləyir və hər dəfə su istifadə olunur. Yəni böyük su mənbəsi var və ona dedilər ki, sənin o elə, onlar elə Ərəblər elə düşünürdülər ki, yerin altında çox ə, çoxlu su çayları var, yeraltı çaylar var, orada su mənbələri var. Aparılmış araşdırma göstərdi ki, göstərdi ki, orada yoxdur elə bir şey. Yəni Zəmzəm suyuna ə istisnalardan biri sayıla bilər, yəni tək tük bulaqlar deyək də. Amma orada belə bir çay falan yoxdur, amma orada yaxşı neft var, yaxşı da fontan vurur və səadə uğrunda mübarizə başlayır Britaniya, Amerika. Sonda amerikanlar qalib gəlirlər və səhv etdiyim, artıq ikinci mübarisindən sonrakı dövrə. İkinci dünya mübarisindən sonra bunlar razılaşma eləyirlər və ıı, səhv yərimisə Edqard Guver prezident olduğu dövrdə yoxsa ondan sonraki bir prezidentin dövründə ə, qarşıqlı tərəfdaşlıq haqqında müqavilə bağlanır ki, amerikalılar açıq sürətlə deyirlər, Səudiyyə Ərəbistanına hücum bizə edilmiş hücumdur. Bitti. Bitti. Hələ orada Yəmən məsələsi indi o indi də var o Husilər və Yəmən və Səudiyyə Ərəbistanı arasında olan şə problem. O hələ 20-ci əsrin əvvəlində var idi. Çünki orada Şiiə köklü insanlardılar və Kral Faysal hakimətə gəldiyində deyir ki, biz Səudiyanın də Medinə o qədər sərt yaşaya bilmərik. Nəyə görə? Çünki bizim 50 min ərazimizdə 50 minə yaxın Şiiə yaşayır. Amma İran o va zaman İslam dövləti olmadığına görə o Şiilərdən o qədər çox istifadə etmirdi siyasi maraqları üçün. Yəni bildiyin Bu karbohidrogen uğrunda dünyada mübarizə gətirdi. 1-ci nəhərbəsində Almaniyanın məğlub olmasına səbəb məs ona görə Leninə deyirdi ki, nefti bizim üçün qoru, bizə o lazımdır. Çünki tankın və təyərin hərəkət etməsi üçün yanacaq lazımdır. Ən müasir tank və ən müasir təyərən olsa belə onlar uçmurdu. Eyni şeyi 2-ci dəfə Hitler eləyir, səf eləyir, müharibəni başlayır və nə qədər neft olacağı və logistikada bu qədər neftin necə lazım olacağını Hesablayıb bilmir. O deyir ki, hətta orada sözdür ki, Hitler deyirdi ki, əgər mənim iqtisadçılarım, mənim zabitlərim iqtisadiyyatdan savadlı olsaydılar, mən müharibəni uzmazdım. Əvəlindən uzardım. Çünki bunlar Rusiyanın dərinin içinə girdikcə, palçıq və qara qalanda daha çox ləngirsən, texnika daha çox yanacaq sərf eləyir. O yanacağa gətirilməsi üçün yerin yoxdur. İndi Rus-Ukrayna müharibəsində də eyni mənzərələri görmək olur da. Hə, hə. Meşənin ortasında tank dayanır. Dayanır. Ona, ona gətirəcək bir şeyin yoxdur da. Orada da karbon hidrogen davası gedir axı. Ah. Söhbət daş kömürlərindən gedir. Hı, Söhbət də Ukrayna torpağından getmir. Hə, hə, müqəddəs Ukrayna torpağının qara torpaqlarından gedir ki, Avropanın ən verimli torpaqları məsəl Ukrayna ərazisindədir. Nə əks etsən bitəcək. Yəni dünyada olan bütün müharibələr karbohidrat yeyən mənbələri uğrundadır. Bir də bizim qonşumuz, daha bədbəxt qonşumuz necə müharibə elədiyini bilmir. O deyir ki, bura mənim tarixi torpaqlarımdır. Dünyada heç kim bura mənim tarixi torpaqlarımdır <laughs> deyə müharibə eləmir. Bildin, yəni təsəvvür ki, İtaliya müharibə eləyəndə müharibəyə girəndə bura mənim torpaq mənim tarixi torpaqlarımdır deyə idi müharibə etmirdi. Ona karbohidrat mənbələrini göndərmişdi avarların İtaliyaya hücumu tarixdə ha, bir də animaşdadı. Yəni onlar varlar, keçsindisinki İtaliya mənim torpağım, tarixi torpaqlarımdır. Və yəni, fakt orada olublar da, vaxtı idi. Faktin yəni. olublar da. Yəni <laughs> ə, sən necə deyə bilərsən ki, bura mənim torpaqlarımdır? Axı burada e, belə deyək də Qaraqayaq torpaqlarında Qızıl Kəlbəcər bölgəsini çıxsaq, qızıl və müəyyən o, qiymətli daşqaşlardan başqa amma belə fantastik səviyyədə e, yeraltı yataqlar yoxdur. Əsasən burada təbiət şeyi varam. Zaten Qarağaqda həmişə sənaye yox, kətt təsərrüfatat zonası olub. Sənayə hardadır? Bakıdadır. Hədən yəni, oturub. Hə, yəni sən o torpaqda sənət inkişaf, inkişaf elib. Dincə sənət inkişaf elib də orada. Ayso, orada sənət inkişaf eləyir. Çünki yəni şey olsaydı, maşın olsaydı oturub muğam oxumağa şey olardı. Vaxtın asla. olmayacaqdı də. Bəs etsək, yəni <laughs> sən orada bizimlə bərabər qonşu kimi yaşaya biləcəyin halda mənasız, heç bir əsası olmayan Torpaq ittihyasındasan və heç bir karbohidrogen filanı da yoxdur da. Yəni ki, neft də çıxmır ki, deyəsən ki, alə orada neft çıxır da. Quruda ən dərin neft quyusu saatlı ərazisində qazılıb. Hələ indi də qazılır ki, nə vaxtsa oradan neft çıxacaq. Dünyanın ən dərin neft quyusunun yeri gəlmiş ki, amma neft çıxmır orada. Ya da çıxırsa az çıxır da. Yəni o qədər də belə şey deyil. Hə, ə, dünyada bütün müharibələr karbohidrogen uğrunda gedir. Hətta İranda olan İslam inqilabı belə karbohidrogen uğrunda idi. Zaten müsəddiq çıxanda mən İran neftini milliləşdirəcəm. Bəli. biz öz pulumuza satacağıq deyərək hakimiyyətə gəldi ki, o da indiki rejimə bir yol açdı. Hə, indi iş başındadır ki, o vaxtı mə, məsələn Pəhləvilərin hakimiyyətə gəlməsindən bəri onlar çevrilirş elərlər, hakimiyyətə gəlirlər, Qacarları çevirlərlər, o özü zabit idi. Və orada bir də maraqlı məsələ var. Deyir ki, xaricdə yaşamış və İran öz xalqını tanımayan biri şah olur. Və hətta deyir ki, öz xalqa haqqında qammaz anlamayan şəxs kimi ibarələrdən istifadə edir. Və o rejimin sonunu gətirənlərdən biri də 2500 Persapolisin yaramasın 2550-ninlə bağlı olan qonaqlıq və ə, ziyafətin hmm. verilməsi idi. Hə, 2500 illiyini Persapolisin qeyd edir, edir ki, İran tarixi və s. və s ə burada dəfələrlə müqavilələri dəyişməyə çalışıb İran şahı bu arada qərblə və liberal olduğunu tə liberal deməyək, yəni teokratik dövləti xoşlamadığını, yəni din dövləti olmadığına görə məsələn məscidlərə baş açıq daxil olularmış və sairə. Mollaların bu xoşuna gəlməyib, amma ham öz içində saxlayıb. Amma sən bu neftdən pul qazanmısan, heç kimə fayda verəcə bilə bilə helemədi və görə Məyən bir yerlərdə sən sərf etməməsən. Sərf etməyəndə isə ortada ə, fransızlar qazanır bu arada. Amerikanlar itirirlər. Səf yerə ə, sərmayə etmiş olurlar. İti, ə, İran neftini ə, Amerikanlar itirirlər. Britaniya bunun arasındadır. Britaniya həm şəhər, hər yerdə. <laughs> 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 Doğru da. Britanya her yerde. Dünya siyaseten Britanyalılar gurur ve kenardan oturup iz izleyirler. Bir de yerde səhv ee, Cemal Abdül burada kitapta da toxunur ona. Yani inanılmaz derecede maraqlı kitabda da. Yani kimsə deyir tarih kitabı falan. Siyasi tarixle maraqlanırsa bu kitabı oxuyun. İsrail-Misir müharibəsi birinci müharibədə İsrail qızışdırırlar, müharibəyə başlayırlar. O səhra nolu Sina yarımadasına qədər gəlirlər. Amma Cəmil Əbdulnasir çox belə hazırlıqlı olur, çünki ə, həm də ə, Sovet ordusunun əskərlərindən, daxili zabitlərindən məsləhətlər alır və müharibəni öz xeyrinə dəyişməyə bacarır. Bu birinci Körfəs birinci o Sina savaşı, Misir-İsrail savaşında, birinci Ərəb savaşı bu cür desək ə bu vaxt bunlar görürlər ki, bu neft qutarıdır. İsrailin nefti yox. Britaniya ora neft gətirib çıxarda bilmir. Yordan nə deyib ki, sən şayə hücum etsə, Misr hücum etsən, oradan İsrailə hücum eləyir. İsrail orada bir ögey övlad kimi idi də. O BMT-nin qərarına sonra Fələstin və İsrail bərabər hüquqlu dövlətin yaranması və ərəblər xoşlamırdılar. Və bir ögey övlad olduğuna görə onun bir Ə təkrarlama ehtiyacı idi. İsrailin hansı şərab ölkəsi ilə ətrafındakilərlə Birləşmiş Şərq Əmirliklərinə artıq turist kimi gedə bilirlər İsrail vətəndaşları. Amma gəyin olarsın qorxulu olardı ora getmək. Yox, tam deyil. tam tam hə, ara açılıb artıq münasibətlər üzərində. <laughs> hə, də ara açılıb. Hə. Və onlar başa düşülür ki, neft yoxdur. Nefti hardan ala bilərik? A, Amerikadan. Prezidentə məktub yazırlar ki, bəs neft lazımdır. Amərikada bu ləzət eləmir ki, Britaniya və Fransa. Mətnə xəbərsiz. Gibsrayla söhbət eləyirik. Ha, İsrail ilə dostlaşıb müharibəyə başlayıblar. Və belə bir tarixi ifadəni işlədir. Qoy Britaniya və Fransa öz neftlərində boğulsunlar. Vermədi nefti. Birinci müharibə belə bitir. Sonrakı müharibədə artıq İsrail üstünlüyünü qazanır. 6 günlük müharibədə darmadağını eləyir. Cəmil Əbdunnasər Nasir nefti yox idi o daşımalarını ələ keçirmək istəyir. Süveyş kanalını bağlayır. Hı. Çünki nefti eləmək üçün Süveyş kanalından keçmək lazımdır. Bu müharibənin öz xeyrinə dəyişməsinin səbəbi olur ki, Cəmal Əbdulnasir Süveyş kanalını bağlayır. Oradan gəmi buraxmaq icazəsi vermirdi ki, Britaniyalar keçitməyəcəyi gəmini misirlilər keçirdəcək. Hə, öyrənməyim biraz zəyifdir amma keçirdəcək. Oranı bağlayanda da çənilib ki, iqtisadiyyatı bağlayırsan. Ona görə onlar Amerikaya müraciət edirlər. Yahudilər sayıca çox deyil. İsraildəkilər. Bu xüsusi 6 günlü müharibə dedin, onun fonundakı digər müharibələr, Hı. yəni hücum eləyir 6-7 ölkə hə. bu gedir, hələ bir hamısının torpağını dalır. Da Hətta o vaxt baxırsan, görsən ki, Misirin silahları daha yaxşıdır. Sovet ordusunun silahları. Bəs necə olur e, bu? Ba balaca bir ölkə ətrafında eyni soydan olan 7-8 ölkəni diz çökdürdü. Hə, eyni. Hələ bir getdi paytaxtını da aldı. Deməli, e, Cəmal Əbdulnasir, daha sonra Ənvər Sadat, Mhm. Ondan sonra Ənvər Sadat gəlir, sonra Hüsnü Mübarək gəlir Ənvər Sadat öldürüləndən sonra. Cərcis Safey yol verir. 1-ci müharibədə Kessuve şəkli bağlamışdı və Suveşə paralel 2-ci kanalı açmaq istəyirdi. Ordan aldığı uğur onun başını gecəlləndirdi. Və artıq Amerika ilə danışıqlara girməyə, Qərb ilə danışıqlara girməyə. Yəni bir iki əli oynayırdı. Meyli həm Sovet ittifaqına var idi, həm də bu birisi tərəfə var idi və o, Sovet ittifaqının hərbi təşkilatlarının zabitlərinin hansı ki onlarla müharibədə məsləhət verə bilərlər əskərlərinə taktikə düzə bilərlər və s. ona ölkədən çıxardır. Hmm. Həmin vaxtda Misirdə Misirin Sovet ittifaqına münasibəti o qədər yaxşı olmur sonra. Silahlardan çoxsu Rus silahları olur da, Sovet ittifaqının silahları olur. Rusiyanın da orada marağı var idi, çünki Misirdə sənin marağın varsa, deməli Suveys kanalına da şeyim var idarə etmək gücün var. Sən Süveyş kanalını idarə edirsən, oradan kifayət qədər gəmilər keçir. Oppa, Britaniya sənin əlvinin altından keçirdi. Rusiyanın şeyə səyahət fağının Misirə marağı ondan ibarət idi. Və Misir Osmanlının ətərkibində daha sonra Fransa mandatında, sonra isə Britaniya mandatında olanda heç bir döyüş qabiliyyətləri və taktiki şeyləri olmayıb. Eyni şey digər Ərəb dövlətlərinə aid olub. İsrail isə yarandığı ana sıfır militarist dövlət olub ə indidə militaristdir. Silah, texnika, texnologiya və ən əsas vacib resurslardan biri insandır. Sayları az olsa da insanlara investisiya edə bilər. Kəşfiyatsız seçilibsə, yaxşı kəşfiyatsız seçilib, sabit olubsa, yaxşı zabit olub, təyərəçi olubsa, dəyərli olub. Amma İsrailin bu mübarizədə təbii ki, Amerika ilə müttəfiqlikdə kömək edib. Kiçik olmasına baxmayaraq torpaqlarını qorumaq əvə atəbüt məşəna molekulub səhflərindən nəticə çıxarıb. Buna bağlı Saşa Baranko-nun çəkildiyi Spy Spion Xafiya filmini tövsiyə edirəm. Həmin filmə baxın, orada Cək Suriya ərazisində indiki bəşər əsədinin atası Hafis əsədinin hakimiyyətli olduğu illərdə necə agentura şəbəkəsi qurduqlarını, necə taktik işlər gördükləri haqqında bir filmdir. Orada bir-bir səhnə var. Onlar müharibənin nə vaxt başlayacağını güman edərək bütün agentura işlərini ona uyğun qurmuşlar ki, birsa o müharibə başlayanda bu təpədən necə istifadə edəcək. Hər şey hesablanmış formada olub. Yəni adamlar ağıllı olublar. Fiziki gücləri olmayıb. Başa düşüblər ki, bunla çox şeyi həll edə bilmirik. Biz bunu bunla həll edəcəyik. Bunla da həll ediblər məsələni. Bu baxımdan Yəni, bu kitabın mən təkrarlayaram, Librafda satılır. Qənimət, neft, pul və hökmranlıq axtarışının ağlasılmaz hekayəsi Daniel Yergin. Mütləq alıb oxumaqla, yəni mütləq oxuya məlı olduğunuz kitablardan biridir. Siyasi tarixdə ən mükəmməl kitablardan biridir. Yergi gənc söhbətqatta oxunmalı 5 siyasi tarix kitabı bölüşəcəyik. Oradan da riyala bilərsiz və bizim 2 Libraf mağazasında Bəli, Gəncəlik Mall və Akademiyə filiallarında masamız var. Masamız var. Bizim ora el... yaxınlaşıb bütün icmal elədiyimiz kitabları bir yerdə tapa bilərsiniz. Şəkildə çəkin və bizə göndərin. Qiyməti 23 manat 90 qəpi idi bu kitabın. Amma inandırım sizi, bu kitaba pul verən uduzmayacaq. Birincisi dünya siyasətini artıq çözmüş olacaqsınız. Hı. Necə olur ki, Amerika burada bu mövqeyini tutur. Baxın, bir Dövlətin hər hansı bir siyasi mövqe tutmasının iqtisadi əsasları olmalıdır. Bak, bu, bu kitab Onovaya böyük bir çox sağ ol düşür. Bu kitabı ingilis olur, dilindən hı. belə axıcı tərcümə eləmiş. İnanılmaz dərəcədə qəşəng şey tərcümə. Səlmirsən, oxu oxuya, çünki söhbət abı havasıdır. Rəqəm şeyi deyil ha, hmm. toplusu deyil. İçəridə və... fotolar bölməsi də çox yaxşıdır, yəni. Hə yaxşı tarixi fotolar həmin adamların. Hmm. Bir maraqlı... altında altında da yazır kim. Ne? Bu şey maraqlıdır. Bu e, qalan 100 nəfər Amerikalı, son 100 nəfər hmm. unudulan Saud Ərəbistanında, o da çox maraqlıdır. Hmm. Belə bir ədəbi hekayə abuhavası da var. Neft insanların taleyinə çox böyük təsir göstərir bizdə də. Ənəj rolubda. Yəni insanların taleyi neftlə başlayıb, neftlə bitib. Bakı milyonçuları Neftə başlayırdı taleylər, amma çox pis e, də bitdi. Ə, hələ müqayisə edirəm də. Amerikanın neft milyonçıları ailə olaraq davam edir. Fransa da Rothschildlər, onlar daha sonra e, Rockefellerlərin qohumu olurlar. Amərikada Rockefellerlər, Shell olsun, hamsa ailə olaraq davam edir. Biz də bu davam edə bilmədik. Sistemləşə bilməyik, yə. Yeah. Sovet ifaqə şey Sovet ifaqə çox böy zərər verdi. Birincisi hmm. ə, inanılmaz dərəcədə neft quruqlarını və neft şeyini istismar etdilər. İkinci növbəti isə ümumiyyətlə Bakı neftinə görə o tanklar yeriyirdi. Ə sonra Sibirdə yenə də ə, Azərbaycanlı neftçinin ə, tapdığı neft sayəsində biraz şey oldu. Rusiyanın çulsudan çıxdı. Daha Sovet vağının ömrü biraz uzandı. Hmm. Çünki təkcə Bakı nefti ilə ömrü uzada bilməyəcədi. Və çox maraqlı bir şey, burada OPEC-in qurulması qiymət siyasəti ilə bağlı bir şey var. Hmm. Venesueloda hmm. hakimiyyətin dəyişilmələri, hələ Maduroya qədər olan hakimiyyət dəyişiklikləri, hamısı neftlə bağlı olan məsələlərdir. Göldən, gölün kənarından neft çıxırdı orada. Sovet vağının dalmasının səbəbi nə oldu? Neft çox ucuz qiymətə satılmağa başladı. Çox ucuz qiymətə satıldığına görə də qərilər yoxuydu, qızıl ehtiyatı yoxuydu, taxıl yoxuydu. Əm, roqvelələr Moskvaya gəlirlər, bu tarixi faktdır. Və Sovet hökuməti, Xrusşov idə hakimiyyətdə, təklif edirlər ki, gəlin müqavilə bağlayıq, biz sizə taxıl veririk. Siz bizə qızıl ehtiyatınızı veririk, verirsiniz. Yəni hə? Sovetlar geniş həjetən çəkdirtdilər. Nə Saddam kralı devrende, Irak'ta. Hakimiyete Amerikanların eliyle gelir. Onların kömüğüyle gelir. Orada neft bölünmesi söhbeti var idi. Hakimiyete gelinden sonra ne inir? Yüzünü çındırır Sovyet İttifakı'na. Satır onları. Yani bütün, yani bu kitabı okuduğun zaman bütün siyasi prosesleri artık şeyi tapırsan, puzzle'ı tapırsan ki hop yerine oturur her şey. Sen görsen ki bunlar öyle bir, bunlar Afrika'da ne gezir misal içinde? Afrika'da Nə marağın ola bilər iqtisadi marağında. Yollar ola bilərmi? Məsələn, Çinin Afrikada çox böyük layihələri var. Zimbabwe üçün hava limanı etkinsinlər, Uganda üçün Çin şirkəti niyə etkinsin bu? Ömürlük borca bağlamaq üçün. Və işğal etmədən torpağa həm də işğal etmiş olur. Borc bağladın və salamda, o xalq o borc bitmir. Birincisi, bir, axı birinci faizləri ödəməsan. <laughs> Sonra əsas borcu ödürsən. Ə birinci borc bitmir. Xalq vergini verir, işləyir, daha çox işləyir, amma borc azalmır. Azalmır. Və sən borçlu qalırsan. Ona görə bax həm Azərbaycanın mövqeyini. Ə məsələn o əsrin müqaviləsi Çox vacib bir müqabilə idi. Azərbaycanın təhlükəsizliyi üçün vacib bir müqabilə idi. Bəzələyirik. Azərbaycanın niyə bu qədər faiz düşüb? Dostum, biz həmin vaxtı 60% bizə verəcəyəc gücdə değildik. Bizə balanslaşdırılmış bir şey lazım idi ki, sabahları şimaldan, cənubdan hər hansı bir təhdid olanda burada iqtisadi marağı olan şirkətlər həm də dövlətlər övləsi təmsil edirlər. Birbaşa. Yəni BP Böy Britaniyada. Hmm. Yəni bu Amerika şirkətləri həm də Amerika Birləşmiş Dövlətləridir. Yəni Amerika Birləşmiş ə, ştatları özünün öz şirkətlərinin vətəndaşı olan Amerika vətəndaşlarını qorumağa mükəlləfdir. Dünyanın harasından aslı olmasından aslı olmayaraq. Hmm. Yeri gəlmişəm bir daha bir film verim və tövsiyə edim və buna sağ olaq. İran inqilabından sonra Amerika xüsusi agentlərinin keçirdiyi Argo əməliyyatı haqqında Ben Affleckin reissor olduğu və baş roldu oynadığı filmi Argo əməliyyatını səfirlikdəki səfirlikdən çıxartma onu izləyin. tələserək siyasi proqnozlar verməyin. Amın ölkə haqqında bir iqtisadi araşdırma elə ki bu ölkənin nələri var. Bu şeydə gedək kitabxana sonra danışarıq. Ay. <laughs> <laughs> Bəli, bu kitabxana sonra danışaq. Sonra... <laughs> Görüşər, qismət olsa.